Sınıf, unit, values. Değerler Glenn James, a homeless Boston man, found a backpack at a shopping mall containing $2,400 in cash and nearly $40,000 in traveler's check. Glenn James, a Boston, Da demə 05 mərkəzəndə bir çanta tapmışdı. O çantanın içində 2400 dollar nağd şəklində və 40 min dollara yaxın çək şəklində var imiş məbləğ. James immediately flagged down the police car so that it could be returned to its rightful owner, a student visiting Boston from China. James dərhal ə, qaçdı, yəni tələsdi polis maşınına tərəf ki, həmin çanta öz e, rightful owner həqiqi sahibinə qaytarılsın. O sahib də ki, səndən Çindən Bostona gəlmiş bir tələbənin çantası imiş. James who had been homeless for 5 years returned a small fortune without a second thought. Ə e, James həmin bu tapılan adam. O vaxt artıq 5 il imiş ki, evsiz şəraitdə yaşayırmış. O tapdığı fortune, yəni küllü miqdarda pulu heç bir ə, yəni artıq düşünmədən sahibinə qaytarmışdı. Geri qaytarmışdı. When asked how he felt about returning so much money, he didn't pause. Ondan soruşanda ki, bu qədər pulu necə belə rahat qaytarıb, o heç bir saniyədə dayanmadı, pauza etmədi, yəni düşünmədi. Very very, very good, he said, let in lose a heart to laugh. Yəni çox çox yaxşı. Yəni deyiblər ki, necə oldu qaytarmam, deyib çox yaxşı qaytardım, çox rahat qaytardım və birliklə də hamı belə ürəkdən güldü. For his actions, James received a citation at Boston Police Headquarters for his extraordinary show of character and honesty. Öz gözəl hərəkətinə görə James Boston polisinin qarar çağında özünə ə, layiqli bir sitat, yəni tərifnəmə almışdı. Öz ə, xarakterinin, dürüstlüyünün, ə, yəni nümayişin nümayişinə görə. Outside the station James was asked if there was anything he would like, anything at all. O, stansiyadan çıxanda, yəni ə, polislərin yanından çıxıb gedəndən sonra James-dən soruşdular ki, ə, nə istəyirdi? Ümumiyyətlə nə olur olsun, nə istəyirdi? He said no war, o dedi ki, heç bir müharibə olmasını istəməzdim. Yəni istəyərdim ki, müharibə olmasın. James's story made Ethan Whitdington a 27-year-old man uh, to love to launch a fund for James. Bu evəlad 27 yaşlı bir insan olan Ethan Whitdington'u uh, James üçün fond yaratmağa uh, vadar etdi. Within the first 4 hours he raised $3,152. Elə 1 saatın içində 3152 dollar yığıldı. Now the good Samaritan whose noble words include even if I were desperate for money I would not have kept even a penny is being honored by his town for his honesty according to Boston Magazine. Boston jurnalına əsasən good Samaritan yəni xeyirçi bir insan deməkdir. Bu xeyirçi insanın o gözəl cümləsi Ayə yəni, o cümləni mənə beləydi. Əgər mən ə, puldan ötürü ürəyim getsəydi, desperate, yəni heç əlimdə, heç bir nəyim olmasa da yenə də bir qəpiq dolusun özümə saxlamaq istədim cümləsi, ə, yəni öz şəhər, yəni onu tanıyanların arasında yəni onun istiyi, dürüstlüyünə, düzlüyünə görə, yəni şərəflə yad edilir. In February uh, 2013, while panhandling on a Kansas City street, Billy Ray Harris noticed that the woman had accidentally dropped a diamond engagement ring in his cup. -cu e uh, Billy Ray Harris, Kansas şehirinde gördü ki bir bilmeden, uh, özü bilmeden, um, nişan üzüğünü, özəlik diamond, yəni brilliantlı üzüğünü onun papağından salıbdı. He debated selling it but decided to keep it in case the woman returned. O düşündü ki, yəni iki seçim arasına qaldı ki, satsamım satmasamım amma gələ gəldi ki saxlasın, birdən qadın geri dönər. In case, yəni birdən ola biləsin ki, hər ehtimala qarşı. It was a decision that changed his life forever. Yəni bax bu qərarına bax bu qərarı onun həyatını həmişəlik dəyişdi. Sure enough 3 days later when Sarah Darling came back, Harris retrieved it from the cup and put it back on her finger. Tibiche yerə də oldu. 3 gündən sonra Sarah Darling geri dönəndə Harris retrieve, yəni çıxarmaq, papandan demə o ə, üzüyü çıxartdı və barmağına taxdı. Qadın barmağına taxdı. so grateful for his honesty and kindness, Darling and her husband Bill Crazy started a fund to raise money to help Harris. Bu insanın düzlüğüne, merhametliğine minnettarlık Idere, Darling, yani o hanım ve onun ənli, Bill Crecy fund yarattılar Harris'e köme etmeyi için. Hoping to raise about $1,000, They collected more than 190,000 dollars. Onlar sadəcə 1000 dolların yığılacağını ümid edirdilər. Amma reallıqda 190 min dollar yığdılar. Harris bought a house and a car. Harris özünə maşın və ev aldı. And that's not all. Bundan də iş bitmədi. After Harris appeared on TV, he happily reunited with his family after 60 years, 16 years. Harris televizorda göründükdükdən sonra, yəni televizor çəkildikdən sonra o 16 il aradan sonra öz ailəsi ilə yenidən birləşdi. And the Kansas City community hasn't forgotten about Harris and his good deed. Kansas şəhərinin cəmiyyəti, yəni xalqı, milləti Harris və onun gözəl hərəkətini heç vaxt unutmayib. Thank God that it's over. Allah şükür ki hər şey bitibdi. Yəni o çətinliklər bitibdi. I Amin. Mean, I feel human now. Demestreamçiəm, yəni, mən indi özümə insan kimi hiss edirəm. I still see some of the same people. Mən hələ də həmin o insanları görürəm. Yəni əvvəl gördüyüm insanları görürəm həss. Do instead of coming up and giving me a change are shaking my hand saying, "Hey, good job." Həmin o insanlar artıq gəlib mənə qəpik quruş verməyə əvəzinə artıq əlimi tuturlar, salamlaşırlar, işimi, gücümü soruşurlar. Yo, hey, good job. Ali əşrəfəm san deyirlər. Nabat Xanım Aşurbeyova uh, was one of the richest women in Azerbaijan in the 19th century. Uh, Nabat Xanım Aşurbeyova 19-cu əsrdə Azərbaycanın ən zəngin qadınlarından biri idi. Oil fields and apartment houses were the source of great wealth that she possessed. Uh, demə, neft sahələri və uh, apartament evlər onun ə, sahib olduğu böyük, yəni var dövlətin bir hissəsi idi, həmin var dövlətin sourcein yəni, mənbəyi idi. After she married Hacı Musar Zarzaev, a wealthy merchant Nabat Khanum became known as a philanthropist. Və Hacı Musar Zarzaevlə evlənəndən sonra ə, həmin bu adam da varlı bir tacir imiş. Nabat xanım artıq bir filantropist oldu, yəni xeyriyyətçi oldu. She attended all meetings of Baku Charity Society. O, Bakıdakı Bakı Xeyriyyəlik İcmasına, yəni bütün görüşlərinə gedirdi. Nabat xanım joined Tagiyev's initiative and made huge contributions to financing construction of uh, shallow water pipeline, which is one of the largest water pipeline systems that supplies Baku with drinking water. Nəbat xanım Zeynəbdan təqibin inisiyativə qoşuldu, yəni ki onun planlarına qoşuldu və böyük yatırımlar etdi. Şollar su borusunun çəkilməsində, su kəmərin çəkilməsində, yəni onun maddi cəhətdən böyük yatırımlar etdi ki, həmin o Şollar su kəməri Bakını su ilə təmin edən ən önəmli kəmərlərdən biridir. Mrs. Aşurbeyova also lent a large amount of money to the construction of the Seyid Hospital in the district of Sabunchu in Baku. Aşurbeyova həm də ki, Bakıda Sabunçu rayonundakı Seyid Hospitalının tikintisində böyük məbləğdə pul yatırma etmişdi, yardım etmişdi. Patients were treated in this hospital at her expense for a long time. Patientlər bu xəstəxanada uzun zaman həmin bu qadının ulları hesabına malca almışdılar. Her greatest charity was the construction of the Tezepir Mosque. Onun ə, başqa bir xeyriyyəçinin yani, böyük xeyriyyəçi işi də Tezepir məscidinin tikintisidir. Mohandas Gandhi ə, was a Hindu Indian who had studied law in London. Mohandas Gandhi ə, Hindu ə, Hindu Indian. Hə, Hindu hindularından idi, yəni Amerika da yaşayan Hindistanlı belə deyək də ki, o da Londonda hüquq təhsili almışdı. For most his life he fought for racial equality and for the independence of India from British rule. Uh, o həyatının çox hissəsini irqi bərabərlik uğrunda və ə Hindistanın Britaniyanın əsalətindən, əsarətindən, yəni müstəqilləşmək uğrunda mübarizə aparmışdı. Və belə fikirləşirəm ki, gör Hindistandsa Hindu, Indian elə Hindistan Hindistanlısı, bilmirəm dəqiq bu nə deməkdir. India was controlled by Britain and when Gandhi returned home, he was angered by the poverty and inequality he saw in his country. Uh Hindistan o vaxt Britaniya tərəfindən idarə olunurdu və Gandhi yəni, təhsilini başa vurub evinə dönəndə o çəsibçilik və ölkədəki bərabərsizlik səbəbindən e, angered, yəni çox pis hallar keçirirdi. He urged Indians to make their own clothing so they wouldn't have to buy British goods. O Hindistanlara, yəni belə təbliğ çaldı da, yəni ki, onlar diqqətini çəkdi ki, və biz Özümüz paltarlar hazırlamalıyıq ki, Britaniya məhsullarını almağa məcbur olmayaq. Hindus began to call Gandhi Mahatma, which means great soul, və Hindular da, yəni Hindistanlılar Gandhi ni Mahatma adlandırmağa başladılar. Mahatma mənası isə gözəl ruh deməyi idi. Most Indians could not afford to buy expensive British salt, but it was against the law for them to make their own. Bir çox endestanlılar Britaniyadan Britaniya istehsal olan duzu almağa heç bunu çatmırdı və özlərinə məxsus nəsə hazırlamaqsa qanunun qadağanı idi. So Gandhi walked 200 miles to the ocean to make salt from sea water. Woh anjur etdi o piyada ə, 200 mil yol getdi məkana ki, orada ə, okean suyundan duz ayırsın. He taught Indians how to get back control of their country by peaceful actions. Ohi in the Sanlara öyrətdi ki, onlar e, peaceful actions, yəni heç bir müharibə etmədən, sakit şəraitdə öz ölkələrini necə e, ölkərləri idarəsini necə yerə əllərinə ala bilərlər. India finally won independence from Britain in 1947. Və nəhayət Hindistan 1947-ci ildə Britaniyadan gurtuldu müstəqillik qazandı during the last year of his life Gandhi worked to build peace between all the peoples of India o ömrünün son ilində sonuna qədər yani Gandhi ə, çalışmışdı ki Hindistandakı bütün xalqlar arasında sülh yaratsın body language bədən dili barədə də oxuyaq to communicate well with people of other countries you must learn to speak well but speaking isn't everything Başqəravçılar cəmaatı üçün cəmaətilə danışma açıyorum. Təbii ki, o, o dili öyrəmək lazımdır, amma danışmaq hər şeyi həll etmir. Uh, some experts say only 30% of communication comes from talking. Bəzi ekspertlər deyir ki, uh, yəni uh, kommunikasiyanın, yəni ünsiyyətin ancaq 30 faizi danışıqdan asılıdır. Uh, your gestures and other non-verbal actions matter too. Ə, bizim jestlərimiz verbal olmayan, yəni sözlən ifadə olunmayan hərəkətlər də ə, matter to, yəni onlar da bir məna daşıyır. But in different cultures the same action can have different meanings. Amma çi? Müxtəlif mədəniyyətlərdə eyni hərəkət fərqli mənalar verə bilər. When you have to meet someone from a different culture, be prepared. Başqa bir mədəniyyətin olan bir insanla görüşəndə Ərəcədən hazırlıqlı olması. Do you know what kind of gestures and customs are appropriate? Bilirsənmi? Həmin o insanlar üçün hansı jestlər, hansı adətlər uyğun hesab olunur? Let's look at shaking hands. Deməli, əl sıxmağa baxaq. North Americans like a firm handshake. Şimali Amerikalılar firm, yəni möhkəm əl sıxmasını sevirlər, but the French prefer a light, short handshake. A handshake. Amma fransızlar yüngül, qısa yani əl sıxmanı sevirlər. If you shake a French person's hand the North American way, he or she may not like it. Ejersis fransız bir şəxsin əlini amerikanca sıxsanız, təbii ki, onu bəyənməz. People in Eastern European countries and some Latin cultures prefer shorter handshakes too. C ə, demə eastern şərqi Avropa ölkələrində, latın ölkələrində də olan Um, i̇nsanlar qısa yüngül əl sıxmanı sevirlər. Hağın'in after a shaken hands is also a common introduction there. Orda əl sıxandan sonra hələ qucaqlaşmaq da, yəni normal bir haldır. Don't be surprised if your friend may get off on the wrong food. Bu cümlədə bir frazeolojiizm var. Get off on the wrong food, yəni ki, münasibətdə başqa cür başlamaq, pis başlamaq. Yəni heç təcrübə etməyən, əgər dostunuz nəsə gözləmədiyiniz bir formada nə isə sizinlə görüşəndə və ya nəsə edəndə buna təcrübəlməyən. Everyone around the world knows the okay hand gesture, don't they? Yəni bütün dünyada hər kəs okay işarəsini bilir. Elə deyilmi? But in Spain, parts of South America, Eastern Europe, the okay sign is considered rude amma ki həmin bu OK işarəsi, yəni barmaqların yumru şəkildə saxlamaq İspaniyada, Cənubi Amerikan bəzi yerlərində, Şərqi Avropada pis hesab olunur, yəni kobud bir şey kimi qəbul olunur. And if you go shopping in Japan, it means you'd like your change in coins instead of bills. Və əgər Yaponiyada məsələn alış-verişə gedirsənsə, orada artıq Iı, pul qalığını çək şəklində yox, yəni kağız pullar şəklində yox, qəpi şəklində almalısan. In France making the okay sign means zero or that ha deməli Yaponiyada əgər OK işarəsini göstərsən, bu o demək ki, qəpi istəyirsən də. Ha, kağız pul istəmirsən, OK başa düşdüyün mətni. In France making the okay sign means zero or that something is worthless. Francedə isə yumru işarəsi göstərmə də məni 0-dır, yəni mənasız bir şeydir, dəyərsiz bir şeydir deməkdir. So check before you use the okay sign to be sure it's okay. Azərbaycan dilində okay işarəsinə okay mənasını verib-vermədiyini, yəni normal məna verib-vermədiyini əvvəlcədən yoxlamaq lazımdır. Understanding even if you key gestures from different cultures can make it a better communicator. Yəni azı must bir neçə elə jest öyrənmək daha yaxşı, yəni kommunikasiya münasibət qurmağa kömək edə bilər. So, next time you travel, by being culturally sensitive. Ona görə də gələndə farsə gedəndə çalışın ki, mədəni cəhət, mədəniyyət cəhətdən nəsa biləsiniz, yəni diqqətli yanaşın. Parents in China are excited about the news that now they can have more than one child. Çində artıq uvalıdən olmaq istəyən və validi olan insanlar üçün hedge unloadedlar çünki onlara artıq icazə verilib ki, birdən artıq uşaqlar olsun. So, how are family sizes different around the world? Yəni dünyada ailə ölçüləri necə fərqlənir? In Europe the average family has two children. Avropada isə yəni, orta hesabla bir ailəyə 2 uşaq düşür. In Turkey and Azerbaijan parents usually have three children. Türkiyə və Azərbaycanlı valideynlər adətən 3 uşaq olur. Most American families have two children. Bizə xarici amerikalı ailələrdə iki uşaq olur. But the American actors Angelina Jolie and Brad Pitt are famous for their very big family. Yəni Jolie-Pitt cütlüyünün də çox böyük bir ailəsi var. Təbii ki, öz uşaqları ya bir ya iki bir, bir nəfər də öz uşaqları, qalanları müxtəlif yerlərdən götürülübdü. Övladlıq. They have three children and three other children from different countries. Ah, özlərinin üç uşağı var başqa üç uşaqdı. Digər yəni ölkələrdən tapıb gətiriblər. Zahara comes from Ethiopia, Pax comes from Vietnam and Maddox comes from Cambodia. Deməli Zahara adlı qızı Efiopiyadan, Pax adlı oğlanı Vietnamdan, Maddox adlı oğlanı isə Kambocadan tapıb gətiriblər. Bir də bu Çinə qaydanda niyə onlara artıq icazə verildi ki, birdən artıq uşaq olsun? De, mən uzun müddət onlara yalnız bir uşaq Yəni sahib olmağa icazə verildirdi, ikinciyə qadağa qoyulurdu və beləliklə də ölkədə yalnız oğlan uşaqlarına meyl artdı. Yəni çox adam istədi ki, oğlan uşaqları olsun onların arasında. Yəni bir uşaqçısı qoy, o da oğlan olsun. Belə illərdən belə davam etdi və artıq o vəziyyətə gəlib çatdı ki, ölkədəki oğlan sayı qız sayından faizcə çox olmağa başladı. Yəni artıq oğlan qız demə tarazsızlığı yarandı. Yəni bu tarazlıq pozuldu və artıq qızlar özlərinə yalnız və yalnız varlı oğlan tapmağa çalışdılar. Ona görə də kasıb olanların əksəriyyəti ümumiyyətlə tək-tənha olaraq, yəni həyatları elə yaşayırlar və dünyadan köçəndə də heç bir ailəsi olmadan köçürlər. Ona görə də, yəni o cəhddən ümumiyyətlə vəziyyət çox pisləşmişdi ölkədə. Ona görə də artıq birdən artıq uşaq olar qanun sonra qəbul olundu. According to research, a sister or brother is an advantage. Araştırmalara əsasən, yana bir uşağın qardaşının və ya bacısının olması bir üstünlükdür. I can talk to your brother or sister when you are worried about your problems. Yəni əgər sənin bacın, qardaşın varsa, bir problemi olanda onlarla bölüşə bilərsən, danışa bilərsən. You can learn lots of things from your siblings. Tiblin bacı, qardaşdır. Qız qardaşlardan çox şey öyrənə bilərsən. And learning how to get on with each other can teach you uh, life skills too. Həm də ki, bir-birinizlə düzgün yola getməyi öyrənərkən Hey, atə əhəmiyyətliən yəni bacarıqlardır yiyənlənsiniz. What about the only children? Bəs e, ailə tək uşaq olmaq necədir? They don't have brothers or sisters to learn from or share with. Ola, təbii ki, öyrənəcəyi və nəyin, sürüşəcəyi qardaş-bacısı olmur. People say that the only children can't share and are not friendly. Dey, de, insanlar deyirlər ki, ailənin tək uşaqları bölüşməyi bacarmırlar, belə mehriban insanlar olmurlar. However, according to lots of studies, the only children are no different from children with siblings. Amma real araşdırmalara görə, bu çox araşdırmalara görə ailənin tək uşağı olanlar heç bir şeylə fərqlənmir, yəni ə, digər uşaqlardan. They learn to share in the classroom or with cousins, stepbrothers and stepsisters and their friends. Onlar da bölüşməyi, paylaşmağı öyləncə yoldaşlarından, qohum uşaqlarından, ögey qardaşlarından, bacılarından, dostlarından öyrənirlər. Helen Keller is the woman of international fame and admiration. Helen Keller dünyaca məşhur və dünyaca sevilən bir qadındır. In spite of her deafness and blindness, she continued her education to a high level. Çorloğuna, çarlığına baxmayaraq o öz təhsilini, yəni ali təhsilə qədər gəlib çıxmışdı, təhsilini tamamlamışdı. Helen's great will turned whatever seemed impossible into great achievement o onun iradəsi kiminsə üçün qeyri-mümkün görünən bir şeyi onun üçün bir ə, achievement nailiyyətə çevirmişdi. She devoted herself to explaining the situation of handicapped people throughout the world. O özünü e, handicapped fiziki qüsurlu insanların bütün dünyaca ə, bütün dünyada, bütün dünyəyə tanınması, onların vəziyyətinin izah olunmasına özünə həsr etmişdi. Don't think of today's failures but of the success that may come tomorrow. Ohamşə də yərir ki, uh, bu günün uğursuzluqlarını düşünmə, sabah qazana biləcəyin uğurları düşün. You have set a difficult task, but you will succeed if you preserve and you will uh, find a joy in overcoming obstacles. Uh, Səm özünün qarşında bir çətin tapşırıq qoymusan, amma ki sonunda um, bu, yəni buna nail olanda bu nailiyyətdən çox böyük xoşbəxtlik hissi keçirəcəksən. Remember no effort uh, that we make uh, to reach something beautiful is ever lost. Uh, həmişə xatırlayın, unutmayın ki, bizim nə isə qazanmaq uğrunda atdığımız addımlar, etdiyimiz cəhdlər heç vaxt itmir, yəni yerdə qalmır. Alan Keller Roseborn in Tuscambia, Alabama on June 27, 1880. Helen Keller Alabama'da Tuscambia'da iyunun 27-də 1880-ci ildə doğulmuşdu. The beginning of her life was very much like the beginning of every other child. Onun həyatının başlanğıcı ilə bütün uşaqların həyatları kimi belə eyni olmuşdu. But she was too she had congestion in her stomach and brain. Uh, o 2 yaşında olanda onun ə, mədəsində və beynində condition descent trumblaşmadır, ya nəsə belə yaqan sızmadır, bundan olmuşdur. Shiknatsi she became baffled by her environment. O heç nə görə bilmirdi. Sanki ətraf mühitdən tam əlini üzmüşdü. Yəni ətraf mühitdən tam ayrılmışdı. Her inability to express herself continued till the age of 7 o özünü artıq ifadə bilməyə çək, çatdı və bu da 7 yaşına qədər davam elədi. Eleanor's life changed with the coming of Ann Sullivan, a teacher from the Perkins Institute for the Deaf and Blind. Elenin həyatı tamamilə dəyişdi nə vaxt? Uh, Perkins Institute, yəni çərlər və körlər üçün Perkins Institute-nun institutunun müəllimi Ann Sullivan Alice Anna Sullivan ilə Elinin həyatı tam dəyişdi. Anna helped Ellen to overcome the barriers of darkness and silence. El Anna Eləna köməy etdi ki, ə, qaranlıq və səssizlik maneəsini özlüyündə aşsın. Ellen learned to see with her fingers. O barmaqları ilə görməyə öyrəndi. Her teacher's finger tricks became words for everything around her. Onun müəlliminin öyrətdiyi o barmaq fəntləri ona bil, ətrafındakı hər şeyi sözlə ifadələməyə, yəni barmaq hərəkətləri ilə ifadələməyə kömək etdi. Sun learning became a joy for her. Və onun üçün bunu öyrənmək bir əm, xoşa gələn bir şeyə çevrildi. In a few months she was ready to begin Braille. She printed the printed language for the blind. Və Brinchaire içində o artıq Brail yazısına hazır hiss etdi özünü. Brail yazısı isə kör, uh, körlər üçün olan uh, çap çaplı yazıdır. Eleanor's vocabulary improved and she was able to go to Boston as a regular student in the Perkins Institute. Elenin söz bazası, yəni bu uh, yəni hərəkətlərlə də, toxunuşlarla olan söz biliyi artıq inkişaf eləməyə başlamışdı və o artıq hazır vəziyyətə gəlib çatmışdı ki, Bostonda adi, yəni digər tələbələr kimi Perkins İnstitutuna gitsin. Ah, uh, they are, she worked at arithmetic, zoology, geography, history, French, German and Latin. O orda uh, cəbr, zoologiya, coğrafiya, tarix, fransız dili, alman dili, latın dili üzrəndə çalışdı. Soon she realized she could do anything. with words on paper but is it not order terrible that he with the words on you know, the page through it she could share her life with others bununla o she could visit people of other lands and even other times the heroes of ancient greece the characters from shakespeare and the tribes from faraway jungles bu dilin köməyi ilə bu olan başqa əm e, əsərlərdən başqa e, zamanlarda noğan insanlarla görüşə bilərdik, yəni kitab oxumağı nəzərdə tutur. E, qədim e, Yunanıstandakı heroes qəramanlarla tanış ola bilərdik, Shakespeare-in əsərlərindəki insanları tanıya bilərdik və e, cəngərliklərdən olan e, uzaq tribes qəbilələrlə tanış ola bilərdik. How easy it is to fly on paper wings she thought. O dildəki Nəcə də asandır Chaosların kağız qanadlarının üzərində uçmaq. Beside speech lessons, Ellen worked extremely hard as she wanted to go to college. Yəni bu nitq yana yəni, danışıq dərslərindən başqa Ellen çox çalışırdı. Başqa başqa dərslər üzərində də çalışırdı çünki o kolecə daxil olmasını istəyirdi. The results were exciting and she passed everything. Və nəticə də təbii ki, həyecan verici idi, o hər şeyi keçmişdi bütün imtahanları. For years Maud swiftly and she passed final examinations. Dörd il çox tezliklə gəlib keçdi və o son buraxılış imtahanları da keçdi. At the age of 24 she graduated with honors successfully. 24 yaşına artıq ə, qırmızı diplomla uğurla han bitirdi təhsilənə. After that Ellen devoted her life to people who were in need. Bundan sonra o, ə, yəni Ellen öz həyatını bütövlükdə ehtiyacı olan, yəni çətinlik çəkən insanlara həsrətdir. Beginning with the story of my life, she wrote eight books as well as lots of essays and articles on blindness. Əz ilk kitabından başlayaraq, yəni ilk kitabının mənim deməli həyatım adlı kitabından sonra o daha 8 kitab da yazdı, esseylər, yəni inşalar da, yəni, kiçik əhvalatlar yazdı, məqalələr yazdı, çorluğa həsr olunan Uh, realizing that she could not hope to solve the situation of the blind and the deaf herself ellen turned her thoughts to the many capable and dedicated people who wished to help və boşa düşəndə ki ə, bu ə, çar və çor insanların pro problemlərinin hamısını özü həll edə bilməyəcəyə onda o ə, heç bir qüsuru olmayan amma yenə yəni, normal Ə, vəziyyətdə olan amma kömək etməyə arzulayan insanlara da ə, üz döndərdi. Yəni onlardan kömək istədi. In 1913 till the age of 80 she set out on tours around the world lecturing on the problems of the blind and deaf. 1913-cü ilə qədər, yəni 80 yaşına qədər o bütün dünyanı gəzərək ə, üzi yəni karlıq və çorluq problemlərinin barədə lecturing, yəni dərslər söylüyürdü. Everywhere she was given a warm welcome. Onu hər yerdə gözəl qarşılayırdılar. How happy she felt when new homes, schools and workshops for the blind were set up. Və çorlular üçün yeni evlər, yeni məktəblər, yeni iş yerləri açılanda o necə də xoşbəxt hiss edirdi. Andrew Carnegie, a philanthropist, was one of the world's richest men. Andrew Carnegie o da bir xeyriyyəçi şəxs idi, dünyanın ən varlı insanlarından biri idi. He made a fortune in the oil and steel industries but spent most of his life giving his money away. O zənginliyindən, yəni var dövlətindən ə, hamısını polad və neft ə, sənayilərindən əldə etmişdi, amma bütün həyatını bu pulları yəni başqalarına verməklə keçirmişdi. Cornelius was born in Scotland in 1835. Şotlandiyada 1835-ci ildə anadan olmuşdur. When he was 13, his family immigrated to the US. Onun 13 yaşında onun ailəsi ABŞ-a köçdü. When he was 14, he started to work for 1 dollar 20 cents a week. Onun 14 yaşından tə həftəlik ə 1 dolar 20 sent məbləğində, yəni işləməyə başladı. He was intelligent and hard working and it didn't take him long to become rich. O çox ağıllı və çox çalışqan idi və onun varlı olmaqı çox da uzun müddət çəkmədi. Yəni çox da uzun müddət keçmədi ki, o varlandı. But Carnegie also remember the day he wanted to use the library in Pittsburgh but he was not permitted to enter. Yəni Booker T. Washington havasına baxmayaraq o heç vaxt bir günu unutmadı ki, e, yəni o bir dəfə Pittsburgh-da e, library kitabxanaya daxil olmaq istəmişdi, amma ona icazə verilməmişdi. Bu e, bu e, məsələni o heçox unutmamışdı. He was disappointed to learn that the library was for members only. Bu çox məyus oldu biləndə ki, bu kitabxana ancaq ə, öz ə, şəxsi üzvləri üçün də. As Carnegie's fortune grew, he started to give his money away. Və Carnegie-nin, ah, yenə yəni, pulu-pulları, sərvəti artdıqca o pullarını paylamağa başladı. One of his biggest desires was to build free public libraries. Onun ən böyük nəhəng ictimaiyyət üçün açıq olan kitabxanaların, kitabxanaların açılması idi. He wanted everyone to have access to libraries and education. O i̇stirdi ki hər kəsin kitabxanalara, təhsildə girişi açıq olsun. He believed that education was the key to a successful life. O bilirdi, inanırdı ki, uğurlu həyata aparan açar uh, təhsildən keçir. In 1881, uh, there were only a few public libraries for the people. Misəqüsizm 1-ci ildə uh, yəni ictimai kitabxanalar bir neçə dənə idi. Over the jaws of the Carnegie Library of Pittsburgh carved in stone are his own words free to the people. Pittsburgh-da Carnegie adına olan kitabxananın qapısının üzərində belə bir oyma cümlə var: "İnsanlar üçün açıqdır." By the time Carnegie died, there had been more than 2500 public libraries in the English-speaking world. Carnegie öləndə artıq həyatdan köçüşəndə Ümumiyyətn ingilis dilində ölkələrdə 2500 2500-dan artıq ictimai kitabxana var idi. But building libraries was not his only contribution. Amavich onu yeganə pul yatırımı yeri kitabxanalar deyildi. In his book The Gospel of Wealth, he tried to persuade other wealthy people to donate their money. O, Deməvər dövlətin zənginliyinin müjdəsi adlı kitabında o başqa zəngin insanları da öz tərəfinə çəkərək pəsvediyni cəlb etməyə çalışırdılar ki, onlar da öz pullarını müəyyən şeylərə versinlər, yatırm etsinlər. Və beləliklə də 9-cu sinifdə bütün mətnlər bitdi.